Bugün Bakı Apellyasiya Məhkəməsi qarşısında övladlarının günahsız olaraq həbs cəzası aldığını iddia edən valideynlər etirazlarını bildiriblər. Belə ki, taksi fəaliyyəti ilə məşğul olan Orxan Atayev dostu ilə birlikdəykən iki İran vətəndaşı onlardan Bakını yaxşı tanımadıqlarına görə bildikləri bir məkana aparmasını xahiş ediblər. Məkana çatdıqda isə yeməyə Orxan və dostunu dəvət edən İran vətəndaşları sonda hesabı ödəməkdən boyun qaçırıb və Orxanı təhqir edib. Daha sonra şəxslər arasında mübahisə əlbəyaxa davaya çevrilib. Hadisə yerinə gələn polis əməkdaşları münaqişəni başladan tərəfin Orxan və dostu olduğunu müəyyənləşdirdikdən sonra İran vətəndaşlarının şikayəti əsasında cinayət məsuliyyətinə cəlb edib. Verilən cəzanı çəkdikdən sonra sözü gedən şəxslər azadlığa buraxılıb. Lakin bir neçə müddət sonra İran vətəndaşı yenidən apellyasiya məhkəməsinə şikayət ərizəsi göndərib. Valideynlər iddia edir ki, müstəntiq məsələni bağlamaq üçün onlardan külli miqdarda pul tələb edib. Onlar isə razılaşmayıb və məhz bu səbəbdən övladlarına yenidən 2 il əlavə azadlıqdan məhrum etmə cəzası təyin edilib. Daha ətraflı video reportajda. Mən Atayev Orxanın anasıyam. Prezidentimiz İlham Əliyevə xahiş edirəm. Bu işi düzgün qiymət versin. Çünki bizim az yaşlı uşaqlarımız heç nədən tutuldu. Problem o olub ki, yəni bizim uşaqlar adi bir yiyib içmə üstündə. Yəni İran vətəndaşı Naxçıvanlı ilə yiyib içən Mamətdə. Bu insanlar gəliblər. Gəliblər. Olduğu kimi deyəcəm. Yəni gəliblər, nə bilim, içkili vəziyyətdə. Bunların şotu gəlib 168 manata çıxanda İran vətəndaşı verməyib pulu. Oğluma deyib ki, sənə taksi pulu verəcəyəm. Mənim uşağım taksi pulusunu deyib ki, heç də olmaz, istəmirəm sizin taksi pulunuzu. Amma ki, o iki uşaq da onun yanında olan qayın yezdi olub artıq, ikisi mənim oğlum təki yəni qapı qonşu olub. Yəni sizdən dönü-dönü xahiş edəm. Mən daha əsəbdən həyəcan etdirmişəm özüm. Mən bilmirəm necə danışım. Yəni burada dəhşət bir oyun gedir. Bu apellyasiya məhkəməsindən ağır cinayətlərdən belə çox belə vicdansızlıq alıb Azərbaycanı. Prezidentimizə xahiş edəm. Mən burada əsaslandırıb hər bir şey danışsam da xahiş edəm. Bu işıqlandırın bu işi. Mən televizora çıxmağa da hazıram. Hansı rayonda baş verir? Binəqədi rayonda. Burada Mehman Ələsgərov, Ələsgərov, Mehman Ələsgərov iddia istintaq zamanı məndən 20 min pul tələb elədi. Mənim 20 min pulumu görə uşaqlarımı dedi, sən bu pulu gətirməlisən. Mənim uşağımı hamısı 3 tərəfərdən. Mənə özümə bir vəkil tutdu, vəkil mənə aldatdı, mənim başıma bu oyunları gətirdi. Gətirdi məni ağır cinayətlərdən belə. Mənə 8 il uşağıma iş verildi. 8 il iş verilənlər sonra xahiş edirəm. Ondan gəldim, apellyasiya məhkəməsində 3 il 6 ay 1 gün edirlər işini. 6 ay da artı atırdılar. 20-də uşağı çıxartmış. Çıxartmış, yanlış etdi. Açıq ağzı baş danışamsa danışın. Mən danışım. 25 yaşı var. 25. Yox, 25 mənim öz oğlumu 25, onun oğlunun 20. Danışın. Danış etdi, danış, çıxarmaz, qumu danış. Müstəntiqsizəm, pul istədiniz. İstədi, müstəntiq mənə pul istəmişdi. Artıq külli miqdarı pul istəmişdi. Getirin, mən bu işin film atım kağıdı. İşin yönəldirlər ağır cinayətlərə. 2017-ci noyabrında iş verilib, 8 il. 2018-in fevral ayında 3 il 6 ay işin müaddəsini çevirib, 3 il 6 ay eləyiblər. 2020-ci ildə oğlumu çıxartmışam. Ədliyyə işləri bıraxıb uşağımı. Bir il çöldə uşaq çöldə olub. İkinci dəfə çöldə ola-ola protez veriblər uşağının işindən, uşaqları işindən. Protez veriblər, alim həkimiyə. Uşaqları tutub qoyublar. Kimin? Müstəntiq şəxsən, mənim özümü dedik. Səbəb nədir, səbəb? Problem müstəntiq mənim vəkillə prinsipə durdu. Dedi sizin uşağı, mən 12 il saldırım içəri, siz də baxın. 12 ildən sonra övladımın üzünü görərsən. Bax, elə vicdansızlıq başlanıb gedir Azərbaycanda. Belə müstəntiqləri, Binəqədi rayonu, Mehman Ələsgərov, müstəntiq, baş idarədə oturur. Xahiş edən bu işi əsaslandırın, üzə çıxardın. Ay millət, Azərbaycan xalqı görün belə əsasız işləri. Görün necə düşmənçiliklər, necə xalqımızı. Hepsinden adi bir huliganlığı, kulgunluk maddesi yükleyip gönderdi. İki nefer rast geldi bunlara. Taksi için. Aparırlar bunu demeli. Deyir ki, biz dedi bu şehirde restorana. Biz şehri tanımıyoruz. İran vatandaşı olduk. Aparır bunlar orada bağlı olur. Deyir ki, biz buranı tanımıyoruz. Bize bir tane yer. Aparır bunu bir şahı kalıya. Kala restoranı. Orada yiyip içinde demeli 80 manat bunlar borcu olur. Sonra ne bileyim ne tər işləri qızımız belə yığışırlar. Olur 150 manat. Uşaqlar da bunlara gedib də. Tutma burnunu.
yiv içmeye. 150 manattan da o İranlı deyip ki yol vermirəm. Söyür bulan var yoxunu. Mənim de oğlum seni var yoxunu söylesin. Üzümə yanarsan, mənim de oğlum ona bir işinə vuracaq. Sizin evladınız saxlanılan zaman neçə yaş var idi? 14 yaşı var idi mənim uşağımın saxlanılansın. 14 yaşı var idi. 4 il, 6 ay iş kəsdilər ağır cinayətlərdə. 2 il mən 62. maddə ilə. Mənim uşağım 5 dənə xarici dövlətdə olur. Oğlunuz neçəydi həbsdədir hal-hazırda? Oğlum çəkdi 2 il çıxdı. Çıxıb 2 il 4 il vaxtı da qutarım mən oğlumu. Kəsildiyi iş də qutarım. İndi təzədən apel qışqın. Təzədən apelasiya məhkəməsi deyir ki, yox qanunsuz çıxıblar o uşağın işindən. 2 ilin təzədən mənim uşağım təzədən futboluna qayıdıb mənim uşağım. Yığma komandanın üzvüsüdür mənim oğlum. Hal-hazırda oğlunuz neçə yaşı var? Hal-hazırda 21 yaşı var. Yenidən kəsildi. Yenidən 2 il. Mənim uşağım təzədən özünə gəlmişdi. İdmanına qoşulurdu. Yenə mənim uşağım şikəsdə. Azərbaycan belədir ki, qabağa getməkdən uşaqları geri çəkirlər. 14 yaşında uşağa iş düşür. Hansı ölkədə görürsən? Hansı qanunda var? 14 yaşı var idi mənim uşağımın şikəsləndə. Dünyayı yığmaq futbolçusudur. Bu da üstəlik ki, Qobustan rayonunda çox deyəm, mən bankomat kağız verdi ki, sənin oğula vaxt verilir 2 il ərzində, sənin uşağın cinayət eləmişsən. Əsgər aparacaqlar, bəli, Yeşəxana kəndində. 2 il ərzində cinayət eləməsə sənin uşağın, əsgər aparmalıdır. Və mənim uşağım əsgər gedəcək, elə bunu əsgər apar, yenə də mənim uşağımı türməyə niyə salırsan? 14 yaşında uşağa iş kəsilir. Hökum oxundu, yoxsa? Oxundu. Hökum oxundu təzədən 2. 20 yaşı var, indi təzədən hökum oxulur. 16. 2016-dan bura bu iş qutarmayın. Mirzəli Abbasov, məndən 2500 lir vermişəm Mirzəli. Mehriban xanımdan xahiş eləyirəm. Anadır orada. Mənim bir dənə uşağım var. Mehriban xanımın oğlu ilə yaşıddı mənim oğlum. 14 yaşı var idi mənim uşağım. Görün bu hansı qanundur? Hansı qaydadır 14 yaşında uşağa iş gəlsin? Məmmədov miqdarın anasıyam ben. 14 yaşında uşağa 4 il iş Azərbaycanda kəsilir. Mehriban xanımdan xahiş eləyirəm. Baxsın, biz anaları nəzərə alsın. Təzədən mənim uşağım 2 il yatıb, detski malletkada çıxıb, təzədən mənim uşağım bu günləri 2 il iş kəsilir. Güya qanunsuz olur. 4 il iş verəndə 14 yaşında uşağa qanunu iş kəsilir. Çıxardım bu işi, mən əzərbaycanlıyam bir izlətdə. Diplomları var. Xahiş edirəm, bu iş əsaslandırır. Xahiş edirəm, prezidentimizdən. Dönə-dönə, bu Mehriban xanım, biz onu qəbul edib bağlanaq. Bir de dava dalaş üstündə mənim uşağım özü az yaşlı olub, içki veriblər o kafeydə mənim uşağıma. İçki olub, içki olub, içki olub. 14 yaşında uşağa kafeydə içki verib, içki də. 14 yaşında uşağa iş kəsilir, indilə deyir qanunsuz imiş o iş, təzədən 2 il. Gedin rəşirdən alın. Deyiblər, xahiş edirəm. Bu işi əsaslandırın, çıxardın üzə. Dönə-dönə xahiş edirəm. Prezidentimizdən çıxardın üzə. Mən prezidentin qəbuluna getmək istəyirəm, xahiş edirəm. Onu Mehman Ələsgərov edir, Mehman Ələsgərov. Prezident söhbəti gedir, çünki Mehman Ələsgərov o pulu yemədi. Ruhu Əkbərovdur, məni dələ tutuq maddəsini aldatdı. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.